Uşaqların Beynəlxalq Müdafiəsi Günü 1950-ci il iyun ayının 1-dən etibarən BMT Baş Assambleyasının qərarı ilə qeyd olunmağa başlamışdır. Həmin gün təşkil olunan Qadınların Beynəlxalq Konferansında uşaq hüquqlarını təmin edən təkliflər səslənmişdir. Həmin tədbirdə 1 iyun tarixini uşaqların beynəlxalq müdafiəsinə həsr etmək qərarı verilmişdir. Bundan sonra iyun ayının 1-i uşaqların beynəlxalq müdafiəsi günü kimi tarixə düşmüşdür. Dünyanın əksər ölkələrində olduğu kimi bugün Azərbaycanda da qeyd olunur. Hər bir uşağa bolluca, gülüş, qayğısız, atalı, analı bir həyat arzulayırıq. Dünya bizimdir bizim, göy bizim, yer bizim, güneş bizimdir bizim, biz sizin. Ata anamın sevinci, sevinci, biz bu dünyada birinci, birinci. Səhər durunca əlimdə fırça, sildim dişimi, bildim işimi. İnanmırsan bax, dişim ağab bax, üstüm tərdən, bax beləyik biz. Hər bir evdə obada, qanad atsın söz sözü.